zərəbə Allah lənə məsələn nəsiyə xəliqəhu. Qalə mən yuhir izamə və hiyyərəmin. O insan ki, özünü unutdu nəsiyə. Nəsiyə rəbdilinə unutdu. Unutdu özünü, qalə mən yuhir izamə və hiyyərəmin. Qiyaməti dandı. Özünü unutdu deyənə qiyaməti dandı. Özünü unutdu, özünü 70 ilə məhdud elədi. Ayə fikrimizi dəyişir. Maraqlı. Əvvələm yətəfəkkəru, düşünmürsüz, təfəkkür etmürsüz. Biz gözləyirdik, Allah deyəcək, Allah nə haqqında, aləm haqda, yer haqda, göy haqda, hadisələr haqqında. Yo, yo, onu demirəm. Təmiz deyişdi fikrimizi. Fi ənfusim, özü zaqda təfəkkür. O bir nəfər deyək, gördüm, bir nəfərə maşın veriblər. Deyək, dayandı, deyək, qıraqdan baxdı ona. Dedi, bu maşın sənə haradan? Dedilər, veriblər. Dedi, havayı? Dedi, hə. Dedi, heç nəyin müqabili maşını sənə verdilər? Dedi, bəli. Dedi, kim verib? Dedi, qardaşım. Bu belə baxdı. Dedi, kaş, kaş deyəndə dayandı. O baxdı ona. Dedi, demək istəyirsən, kaş mənim də belə qardaşım olaydı, hə? Dedi, yox, valla. İstəyirdim, kaş mən də belə qardaş olaydım. Bu baxış başqa baxışdır. Adamlar var hələ, kaş mənə də eləyəydilər, mənə də verəydilər, mənə də kömək eləyəydilər. Bir də var, yox, hadisəyə baxsan, kaş mən də belə olaydım, mənim də olaydı, mən də verəydim pul, mənim də olaydı, mən də bu yaxşılıq edəydim, mənim də qüdrətim oldu, mən kömək eləyəydim. Bu baxışlara, o baxışlara sən Allah. İndi bir dənə bu müsahibə ağlasan, çoxsun, çoxu deməyim, bir qismin fikrin insanla deyir, kaş mənə də, amma kaş mən də belə olaydım. Bu fikri bütün dəyişdir, adamın baxışı dəyişdir. Bəzi insanlar üçün ən yaxşı dost kimdir? Şam kimi ərisin, işıq satsın, deyir, o filan kəs çox böyle dəhşir adam deyir. Deyirsən, niyə? Qardaş, fədakardır da. Niyə? Şam kimi əriyir, hələ işıq satır, mən də xidmətimdir. Qardaş, xidmət qarşılıqlı olmalıdır. O edir, sən etməlisən. Necə ağac nəzərə al. Ağaca nə inirsən? İstifadə edirsən də, oksigeni verir, sən qidalanırsan. Səndən O da səndən o karbon ki qayıdır, onunla qidalanır, sən onunla qidalanırsın. İkisiniz qarşılıqlı neynirsiniz, bəhrələnirsiniz bir-birsən. Hələ o yaxşılıq eləsin, mən də belə əlimi qoyum ki, gezim deyim, əşi, filan gözə halaldır. Elə yaşa ki, sənə desinlər də halaldır.